Məni seyen hər kəsə Allahın salamı olsun. Bu günləri mən sizlərlə hər kəsin hazırladığı kotleti kartofla bir yerdə bir az qeyri-adi üsulla və çox ləzzətli bir üsulla hazırlanmasını paylaşacağam. İnanın ki, qızlar çox bəyənəcəksiz, çünki çox dadlı, ləzzətli, doyumlu və hər kəsin bəyənəcəyi bir yeməkdir. Ona görə də videomun sonuna qədər izləməyi unutmayın. Video keçməmişdən öncə sizlərdən bir xahişim olacaq. Əgər videomu bəyənirsinizsə, onda video našasındakı yuxarı əl işarəsini, yəni like düyməsini basmağı unutmayın. İndi isə keçək hazırlama qaydasına. Əvvəlcə kotleti hazırlayacam. Kotleti hazırlamaq üçün demək mən 400 qram çəkilmiş dana ətindən 150 qram quyruqdan istifadə edəcəm. Bunu qoyun əti ilə də əvəz edə bilərsiniz. Qoyun əti ilə əvəz etsə sonda quyruq vurmağa ehtiyac yoxdur. Və 3 ədəd soğanımı ət maşınından keçirdirəm və 3 dolu xörək qaşığı incə bulğur götürürəm. Mən bir az da kofe mokadan üydüb lap incə eləmişəm bulğuru və 3 xörək qaşığı bulğur, 3 dolu xörək qaşığı qaynar su əlavə edirəm ki, bulğur həmin isti suyun kərsində şişsin. Bunlardan əlavə farşa ədviyə əlavə edəcəm. Sarı kök, duz və pul bibərdən istifadə edəcəm və bir ədəd yumurtadan. Önəyliklə ətli qaba əlavə edirəm üzərdən soğan əlavə eləyirəm. Üzərindən yumurta əlavə eləyəcəm. Bir ədəd yumurta ədəcəm. Yumurta bulquru ətin içərisində belə deyim də ə, mühürləmək üçündür. Və ardınca şişmiş bulquru əlavə edirəm. Ə, marketdə köftəlik bulqur yazılıb üzərində köftəlik bulqur alın, adi bulqur alınmayın, köftəlik bulqur alın. Və ən sonunda pul bibər, sarı kök və duz qarışımını da əlavə edib yaxşı-yaxşı əti yoğururam. Kotletin daha ləzzətli və dadlı olması üçün, dağılmaması üçün, bişdikdən sonra da elə necə var, elə qaldığı üçün, yəni nə boyda, ə, yəni belə deyim də, çiy halda kotlet tavaya qoymusunuzsa, o boyda da qalması üçün, yığılmaması üçün əti çox gözəl yoğurmaq lazımdır. İmkan varsa 15-20 dəqiqə, hətta deyərdim ki, əti yoğurmalısınız ki, ət nə qədər hamar olsa, çıxıntılı olmasa, əlinizdə belə deyimdə rahat forma, barmaqlarınızın formasını götürürsə, demək ki, əti gözəl yoğurmusunuz. Farşı dinləndirmədən başlayıram katetləri tutmağa. Kattidləri istədiyiniz ölçüdə tuta bilərsiz, böyükdə tuta bilərsiz, kiçikdə tuta bilərsiz. Yəni bu sizin öz istəyinizdən asılıdır. Və qatidləri 5 dəqiqə dinləndirirəm. Ondan sonram tavaya duru yağ əlavə edirəm. Hardasa belə deyim də bir 5 xörək qaşığı duru yağ əlavə eləyirəm. Yağ tam qızdıqdan sonram qatidləri qaynar yağın içərisində o yüz bu yüz mühürləyirəm. Yəni tam qızartmıram da mühürləyirəm. Hər tərəfini qızarmış kimi edirəm. Bunu da ona görə edirəm ki, sobada bişdikdə zaman həm rəngi gözəl qalsın, həm də pomidorun suyu ilə yəni bir yerdə bişəcək, bişəcək halda, yəni ağappaq qalmasın, yəni üzəri qızartılı, gözəl rəngdə olsun. Çox az, 5 dəqiqə gür xodda bir üzü biraz qızardı, elə həmin də çevirirəm o bürüzünə. Bir 5 dəqiqə də o bürüzünü qızartdıqdan sonra katetləri götürürəm qazın üzərindən. Möhrəmləmiş kattetlər qoyuram bir kənara və kartofu qızardıram. Bunun üçün də tavaya 3 dolu xörək qaşığı duru yağ əlavə edirəm və 4 hissəyə ayırdığım kartofları qaynayır, yəni tam dağ olmuş yağın içərisində o öz boyu qızardıram. Yəni kartofu da çox bişirməyə ehtiyac yoxdur. Elə bir 5 dəqiqə hər tərəfi qızardı götürmək lazımdır. Yəni duzunu, istiotunu isə ə, hər tərəfi qızardıqdan sonra əlavə edəcəm ki, kartof yumşalmasın. Yəni bilirsiz ki, kartofa əvvəlcədən duz vuranda kartof yumuşalır. Və bir az o öz-bu öz qızartdıqdan sonra sarı kök, duz və pul bibər əlavə edirəm, yenidən qarışdırıram, bir 2 dəqiqədə qızardıb tavanı qazın üzərindən götürürəm və beləcə artıq kotletdə, kartofda istədiyim kvamdadır belə deyim. Və indi mən başlayıram yığmağa. Bunun çündə elə kotleti qızartdığım tavanın içərisinə əvvəlcədən blenderdan keçirdiyim 2 ədəd orta boy pomidoru əlavə edirəm. Əgər hazır pomidorunuz yoxdursa, onda tomat şirəsinin içərisinə qaynar su əlavə edib, biraz da yağ əlavə edib, əlavə edə bilərsiniz. Mən hazır pomidordan istifadə etdim. 2 ədəd pomidoru blenderdən keçirdim və gördüyünüz şəkildə tavanın çərisinə əlavə edirəm. Və ardınca kartofları, elə katidlərinin üzərindən yığıram. Ümiyyətlə mən sizə bir söz deyim. Baxın, ə, kartofları bu şəkildə mühürləyib, lap suyun içərisində belə bişirsəniz, dağılmayacaq. Nə qədər bişsə də dağılmayacaq. İçərisi pambıq kimi olacaq. Üzəri isə necə var elə də qalacaqdır. Və ən sonda ə, rəngli bibərləri iri-iri bölüb elə ə, kartofların üzərindən yerləşdirirəm. Bibər bir dad verir bu yeməyə qadını qoyuram bir kənara, bir ətir verir. Elə biləcəksiniz ki, manqalda hər hansı səbəbə yeməyi hazırlamısız. Çox dadlı bir i olur bu yeməyin. Və ə, üzərini folqa ilə bağlayıram. Əvvəlcədən qızdırılmış 220 dərəcəli sobada, alt üst rejimdə 30-35 dəqiqə ərzində bişirirəm. Uzağı 35 dəqiqəyə yemək hazır olacaqdı və budur 35 dəqiqə bitdi və mənim möhtəşəm yeməyim hazırdır. Hazır olduqdan sonra üzərinə doğranmış keşni şüyüd və yax da göy soğan əlavə edə bilərsiniz. Yəni bu sizin zövqünüzdən asılıdır. Çox ləzzətli, dadlı, doyumlu, ə, yəni hər kəsin bəyənəcəyi bir yemək. Və tam əminliklə deyirəm ki, bu yeməyi hazırlayın, hər kəs kiçikdən böyüyə çox bəyənəcəkdir. Bu qədər. Bu mənim sizinlə paylaşmaq istədiyim növbəti bir menyu idi. İnşallah ki, bəyəndiniz. İnşallah ki, ə, siz də hazırlayarsınız. Allah ə, hər kəsin süfrəsini bol, ruzi bərəkətli etsin. Heç kimin gözə, heç kimin qazanda qalmasını inşallah və ən əsası göz haqqınızı halal edin. Allah hər birimizin tutduğu orucu qəbul etsin. İnşallah ki, hər kəs öz ə, süfrəsində bu nemətlərdən əm bilədim də hazırlayıb yeyə bilsinlər. Şəhərlərinizi gözləyirəm, like-larınızı gözləyirəm. Sağ olun, salamatla qalın.